Biz hazırda Şəki şəhərindəyik. Şəki bazarında. Antv olaraq Şəki şəhərindəyik. Şəkidə qəssablar icra başçısına və onlara maneə olan digər məmurlara qarşı etiraz aksiyası həyata keçirilir. Özə məcbur eləyirlər ki, orada kəsilməyə. Orada da kəsiləndə mənim 100 kiloluq malım olursa da, 50 kilodur, bir yoldaşdır o, 50 kilodur. Mən də həmən o 50 kilodan 30 manat məndən rüsum istəyir kəsinti yeri üçün. Bu da ətin kiloya 1 manat deyən sözdür. Bu da manat sərf eləmir, mən də kəsmirəm eyvanda. Neçə nəfər sizə etiraz eləyən? Bəli. Neçə nəfər sizə etiraz eləyən? Tüm qəssablar. Tüm qəssablar. Şəkili bütün qəssablar. Bəli, hətta yol qıraqları da bundan narazıdır. Yol qırağında heç bir yerdə kəsinti yoxdur. Sizdən bu məbləği istəyənlər kimdir? Bu qida təhlükəsidir, müdiriyyəti tələb edir. Özə məcburən, əgər vermirsən sizə milis əli ilə bizi şöbələrə incidirlər, ədəliyirlər. Cərimə yazılır. Hətta gedir şadlıq öylərinə də ki, məcburam burada kəsməlisən heyvanı. Kətdə elə vaxtı olur ki, gecə saat 3-də mal gətirəm, bunlara verəm, kəssinlər. Və yaxud da axşam da geyib oranı zibilin toluya. Məndə o şərait yoxdur. Mənə 3 dənə maşın istəyir. Bir gətirmək maşını, bir ət gətirən maşın, bir də zibil toluyan maşın oranı. Bunlar da cüsünü alıb 2 dənə qoydum. Kim sizə dedi ki, bu qədər əlavə pul verməlisiniz? Yaşa. Bazan doktoru. Bazan doktoru. Yaşar. Adı Yaşar. Familiyası nədir? Süleymanov. Yaşar. Özdə hətta bir də hədəliyi ki, indi mən, yox, məhələdə gətirəcəm. Doğru çirində bizə deyik ki, məhələdə sizi ora gətirəcəm. Məqsəd nədir? Onun da dalında bəzi məmurlar durur. Siz harasa şikayət eləmişsiniz mi bundan bağlı? Gələn yoxdur. Gələn yoxdur. Eləmişsiniz mi şikayət? Biz özlərinə şikayət edirik. Obyektdə özlərindir. Mən kimə şikayət edirəm? Kimə şikayət edirəm? Neçə gündür etiraz edirsiniz? 2 gündür. Büyünən 2 gündür. Bu gün şəkilə heç kim ət almayıb. Ət almayıb. Ətin kilosu neçədən satırdınız? 9 manata var, 8 manata var. Cürbəcür qiymətədir. Tanıb 9 manata dana ət satır o. 11 manata qoyun əti ərkəs, 7 manata, 8 manata da kişi qoyunların ətidir. Ucuzluq, ən ucuz yeri Şəki bölgəsidir. Özə Şəki cəmaatı, fağır cəmaatdır. Şəki cəmaatının valla işsizlikdən. Nisi ilə ət satır yox, nisi ilə alıb eləyir yox. Yəni hamımız o gün yox. Deyirox ki, cəmaatı, bu ara deyirox ki, ətin siz burdan rüsumu qaldırmaq, elə bir ətin qiyməti qalxmağını... Bizə deyir qaldırır rüsumu. Deyir ki, qalxır, qalxsın. 11 manata cəmaatı o ət ala bilmir. Alınmırsa bunu salaqlar, 12 manata, 13 manata, nətə alsın? Ətin qiymətini qaldırmaq məcburiyyətindəsiniz? Bunlar, biz bunlara bu istəyənlər rüsumu verəsə olsaq, gələ ətin qiymətini qaldırır. Bu, prezidentin əleyhinə olan hərəkətlərdir bu. Bu, düzgün təqribat xarakterdir. Dövlətin adından deyir ki, mənə bu pulu ver. Nə qədər ver, deyir? 30 manat. Bir qoyuna 10 manat, mala... Bir qoyuna 1 manat istəyir. Baytarlıq idarəsi var. Gəlirdi, peçatını vururdu, kağızını yazırdı, 1 manat aldı. İndi gəlir, peçat vurur, kağız yazır, 4 manat alır. Bununla da razı düşmürlər. Deyir, gəlin bizim əyağımızın altında kəsir, 10 manat. Xanım, elə onunla da qutarmıram. Maşın xərclərinizə az gələndə bir qoyuna 20 manat xərc düşür. Bazar xərcini düşəndə. Malada 50 manat, 60 manat düşür. Yəni onunla da qutarmır. Bu 10 manat istəyirdi, 25 manat istəyirdi. Siz deyir, hamballıq eləyin, bizə verin. Maraqlanıb mı? Yəni heç bir dövlət qurumu maraqlanmır. Kəsmir. Təhvilləmir, kəsmir. Heyvanı hardan alırdınız? Bazardan, kətdən alır. İlədən, bəli, mamadan alır. Aşağı Qarabağ zonasından. Təqribən Şəkidə neçə qəssab var?
Neçə? Bazarın içində 70 dənə var. Bazarın içində 100 dənə var. Kəndli çəzəkli 100 dənə var. Aladır da heç bir də çəkmir. 100 adamın hər birindən qoyuna 10, mala 30 manat istəyirlər. 30 manat. Günə. Bəli, hər gün. Sizə onun üçün çək verəcəkdilər mi? Yox, rüsumu da bilmir. Vergi mi, rüsumdur mu? Bilir mi? Xəllo Bülfət İzzətoğlu. Mən 86-cı ildə bu bazar köşəndən burada zəhmət çəkir o. Bir qanı aç, bir qanı tox yaşayır o. Bu müdüriyyət gələndən sonra... Müdüriyyət kimdir? Bu müdüriyyət Eldəniz müəllim gələndən sonra bizim başına, başımızda olmazın it oynatır. Qoymur yaşamağa. Oralara düşənlə söhkürdü, bizi zorla köşürdü bizə. Bura. Bir metro yarım idi, bəyə qalırdı 10 manat, 12 manat üstüm. İndi qalxızdı, bir metro yeri elədi 40 manat. 40 manatın üstünə gəlirsən 4 manat doktor pulu. Doktor puluna da çek verilmir. Katakan çek yoktur. Olsun rüsum yer pulu. 40 manat Allah hiçbir çekten sohbet edebilmez. Bu herhalde vergiyle, vergiden yayınmaz. Temizlikten hem bizi de o günlerim gelip bir tane sahimdar baydı. Geldi bana koltuğunu aldı. Dedi ki sen bu işte neyse bir tane her şey yazmıştım. Dedim niye? Dedi 56 tane sahimdar var. Adam yiyenlerdi dedi. Sen götürecekler adam. Sen götürecekler. Dedim ki, qoy mənə götürsünlər orada. İndi çıxıdı bu kəsinci yeri. Gəlirdi bir yaxlanım, nədir? Qida təhlükəsi ilə gəlmişdi bir cavan oğlan. Güya ki, biz bilmirik ki, orada kəsilməlidir. Laf orada kəsilməlidir. Bəs mən 10 manatardan al. Ay xanım, 10 manata bərdədən bura gəl. 2 manat yer pulu alırlar gündə. 4 manat şey pulu, hərəmizdən. Bir dəqiqə. Birimiz yuxarı, birimiz kıştaqda. O hamısını orada taşımaq olan şeydir. 4 manat şey pulu alırlar. Həkim pulu alırlar. Heç birində də çək yoxdur. Bu mənə üstümə gəlir oturur 26 manata, 27 manata bir dənə qoyur. Mən nə qədər qazanım ki, mən ora verim. Qazanım onlara verim. İcra başçısına müraciət eləmişsiniz. Hər yerə müraciət o işində bağlı. Nə deyir icra başçısının sözü nədir? Hətta qoymurlar da. Bir dənə televiziyasını, televiziyanı çəkməyə. Keçən dəfə biz oran aksiya çəkiləndə 3 gün aksiya çəkirdik. Bütün televiziyaya müraciət edir, heç birini qoymazlar. Qoymurlar, bunlar heç amma qoymurlar. Özlərin kanalında, ona görə ki, qoymurlar ki, təzik edirlər. Bəs indi nə? Danışanda, baş qaldıranda, biz istəyirik ki, bizim tükənlərimizi tikir, bizim tükənlərimizi tikir, beyaz kimi. Ora ət yeri də öyrə. Orada çapacaq qalxırsın, o bir qəssabın başına dəyə. Orada şərait yoxdur. Bu yalnız qəssablara qarşıdır, yoxsa digər alqıda? Digər alqıda, bax orada meyvələrə də tikdirdilər, onların da rüsumu qalxırdı. 30 qəpik yeri 50 qəpik, 60 qəpik elədilər. Biz də o 1 manat 40 qəpik, 1 manat atın, mən nə qazanım, heç gün olmur. Mən övmə yaban əhbə yaparmıyım. Bunlar daha bezdirirdiler hiç ama artık. Bəs onların dediklerle razılaşmasınız, ne etme fikrindesiniz? Heç bizim tükənlərimizi tiksinler, biz oranı istemiyoruz, özümüzün təmiz yerində kəsib, rüsum değil mi? Bir manat rüsumunu kətirdik, o həkimin veririk. 4 manat yok, 4 manatlardan olaq edin. 10 kilo da kəsədik, 4 manatı ver. Haradan olaq onu? Heç birine de çek vereyim ra, kateka keski gün çek. Ərzində ne kadar heyvan? Satırsız. Bir mən var bir dənə, bir dənə var, 3 satan var, 5 satan var, 2 satan var. 3 dənə heyvan satan gündə. Ayda, her heyvana ayrı istəyir. Her heyvana 4 manat. Allah Allah. Bax, elə bil ki gündə ola 3000, 2000 evlərinə pul aparmalıdır. Burada çıxasəfdə 1 manat öyünə pul aparmalıdır öyle. Aya vuranlar 90 bin, 100 bin pul deməkdir. Amma biz evimizə Allah hamd olsun, aya 500 manatın yuxarı pul apara bilməmişəm. 10 kilo oyundan, 10 kilo oyundan 10 manat pul istəyir. Məsələ deyir, 12 manat xərc edir. Bu nə deyəcək? 10 kilo oyundan, 10 kilo oyundan. Bəs alıcılar, əhali nə deyir, nə fikirləş? Əhali də əhaliyyəndir, narazıdır. Ki, sən niyə bu, sən mənə adım allandırırlar. Sən niyə girirsən ortaya? Sən niyə düz, sən niyə haqqı o deyirsən deyir. Haqqı o niyə deyirsən? O bura deyir mənimdir. Bura mən nə desəm o deyir. Bir-bir danışaq. Mən Laçın rayonunda məskunlaşmışıq bura. Məcburi köçkün kimi. Şəki cəmiyyətinin də ünsiyyətimiz çox yaxşıdır. Bir-birindən çox yaxşı yola gedirik. Axırı vaxtlar baytarlıq idarəsi 1 manatdan pul yığırdı. Hər heyvana baxıb, gördülər ki, sakit başımız sal başlığı, ziyan, xeyir, 1 manatını veririk. Keçdilər 4 manat rüsum almağa. Sonra 4 manatdan, hər heyvana, bir dənə heyvana 4 manatdan rüsum aldılar.
Sonra 4 manatı da gördülər ki, rahat yığırlar, keçdilər ki, hər heyvandan 10 manat almağa. Mən məsələn, öz də bir dəqiqə deyim, Şəki kimi ən ucuzluq yer Şəkidir. Nəsə bu rayonun başçımızın mı, ölkə prezidentin mi, əleyhinə olan bir işə salı, yəqin ki, prezidentin bu işlərdən xəbəri yoxdur. Bir dəqiqə prezidentimiz çalışır ki, nəsə cəmaatın bağışlarını bağışlamağa, nəsə cəmaatçı məhkəmədə olan kreditlərini bağışlamağa, nəsə cəmaat üçün nəsə ipək kombinasında iş yeri açmağa, neynəməyə, bu da bir yandan başlayıb ki, hər heyvana 10 manat pul verir. Mən məsələn, biz zülümlə gedib 10 manat, 10 manat 50 qəpiyə, 10 manat 80 qəpiyə quzu alıb 11 manata satıram. Tələbiniz nədir indi, tələbiniz? Biz orusunu verə bilmirik. Orusundur mu, yoxsa rüşvətdir? Rüşvətdir, nəsə bilmirik. Nəsə bu 10 manat hər heyvana, mən yayda restoran ət verirəm, 5 dənə heyvan verirəm, 5 dənə quzu. Mən 60 manat mən gündə haradan almam ona verir. Bu rüsumu da moda sağlanış, Yaşar, nədir? Süleymanov. Süleymanov, Yaşardır. İcra başçısı yer açıqdır, bu dalında durur, buna bizə təcik edir bu da. Əgər əməl eləməyəndə, minik əliyindən, heyvan, heyvan xəstədir, getdir, təmizmə ol da, təmizmə ol. Yoxsa maraqlıdır ki, maraqlıdır ki, niyə ki? Bax, 4 manatdan məndə nə qədər çeklər də var, durur, 500 dənə çekim var, 4 manatdan pul vermişəm. Bu 4 manatlıq, onun əvəzində nə əziyyət çəkir, 4 manatı məndən var. Hansı ət laboratoriyaya getdi? Hansı ət yoxlandı? Hansı ət laboratoriyası yoxdur bu? Doktor. Orada da. Hə, bunu araşdırmaq lazımdır. Bir nəfərdir, bir nəfərdir. Bəs icra başçısı ilə görüşmüsünüz mü bu günlər ərzində? Müraciət eləmişsiniz mi? O da ona yazdı. Büyük mühafizə orqanlarının hər hansı bir təzyiqlər olurmu sizə? Yox, hal-hazırda olmayıbdı, amma deyirlər. Bir yer hələ ki, yoldaşlarımızın birini apardılar. Kim aparıb? Orada çəkilib. Hələ ki, orada telləhanı telləyə apardı. Orada yoldaşlar elə belə bir dənə çəkiliş aparanda gəldilər ki, qırağa çəkib apardılar. Niyə? Niyə bu çəkiliş apardı? Elə belə çəkiliş apardı. Bunun nə səhvi var?